Canon R8 full frame 24 megapiksellik ve videonu 4K 60 fps'de çekebilen yeni kamera. Bu kameranın prosesörü ve matrisası Canon R6 Mark II'deki kimidir ve saniyede 40 kadr çekir. Mən özüm də Canon R6 Mark II işlədirəm və görürəm ki, bu kameranın üst hissəsi birə-bir oradakı kimidir. Yəni, bütün düymələr hamısı R6 Mark II-dəki kimi təkrarlanır. Kamera çox yüngüldür, full frame olmağına baxmayaraq kompaktdır və çəkisi cəmi 400 gramdır. İçinə bu batareykasını qoysaz 460 gram olacaq, amma yenə də çox yüngül və rahatdır işləmədə. Artıq R seriyalarda klassikaya dönmüş, bax belə, dönən sensorlu ekranı var. Bu da çox yaxşı, müsbət bir haldır. Artıq bütün R seriyada kameralarda bu var. Bu kamerada həm battery yeri, həm kart yeri hamısı bir yerdədir və cəmi bir kart gedir bura. Standart SD kart. Ona görə siz ikinci əlavə kartı qoyub, misal üçün orada backup kimi onu istifadə edə bilməyəcəksiniz və buna görə mən sizə tövsiyə edərdim ki, yaxşı keyfiyyətli kartlardan istifadə edəyəsiniz. Çünki birincisi olaraq siz onu backup kimi istifadə edə bilməyəcəksiniz. Yəni kart ancaq bir dənədir. Bütün kart kadrlar ora gedəcək və ikincisi də ki, yaxşı sürətli, keyfiyyətli kart olanda sizdə bu kameranın qızmasına qoymur. Bu kameranın da üstündə, yəni buna gedən LPY17 gedir batareyka. R50-dəki kimi eyni balaca. Bax belə batareykadır. Mən sizə burada göstərdiyim versiyada, məndə kit versiyadır və üstündə 24-50 linzası gəlir. Belə bir standart kit versiyada olan linzadır. Və R50 kamerada göstərdiyim kimi orada 18-45 idi kit versiya. Burada da eyni qurğu eləyiblər linzanın özündə. Yəni siz birinci bunu burursunuz və işə salırsınız linzanı. Ondan sonra artıq linza işə düşəndən sonra 24-dən 50-yə qədər fırlanır. Və biraz güc verdikdə təzdən bağlanır və daha kompakt olur. Bundan əvvəl danışdığım R50 kamerasından fərqli olaraq bunun bu işıq yeri, vspışqa yeri standart yerdir. Yəni bura artıq siz hər hansı bir trigger, hər hansı bir vspışqanı yerləşdirə bilərsiniz və bu studiyada da hər yerdə də sizdə çəkiliş eləməyə imkan verəcək. Ümumiyyətlə məncə yeni başlayanlar üçün çox ideal bir kameradır. Amma professional da bunu ikinci kamera kimi rahat istifadə edə bilər, yəni bunun verdiyi keyfiyyət tam rahatlıqla professional üçün də yararlıdır. Fotoların hamısı JPEG formatında çəkilib və onlarda heç bir əlavə retouch olunmayıb. Bu videoların hamısı auto rejimdə çəkilib və üstündə heç bir proqramda əlavə işlənməyib. Misal üçün bu videoda stabilizator söndürülüb. Burada isə işləyir. Bu video isə slow motion 60 fps-də çəkilib və sürəti 50% azaldılıb.